Türkiyədə rəsmi səfərdə olan Azərbaycanın baş naziri Əli Əsədov Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşüb. Görüş Ankara'da prezident sarayında baş tutub. Bundan öncə isə baş nazir Əli Əsədov Türkiyənin vitse prezidenti Fuad Oktay'la görüşdü. Görüş zamanı COVID-19'la bağlı bir sıra məsələlər müzakirə olundu. 20-ci il başlayandan bu yana pandemiya imkan vermədi. Türkiye həmişə olduğu kimi bizden bu barədə onun təchizatında köməklik etdi və yəqin ki bu devam edəcək. Aşılanma prosesi, peylənmə prosesi adına ilk öncə biz de həkimlərdən başladıq və digər 65 yoldan yuxarı bu proses gedir. Ötən gündən Türkiyədə səfərdə olan baş naziri Əli Əsədov bugün səhər saatlarında Ankara'da Atatürk'ün məqbərəsi, Anıt qəbri ziyaret etdi. Ziyaret zamanı Anıt qəbrə əklil qoyan baş nazir xatirə dəftərinə ürək sözlərini yazdı. Qeyd edək ki, Türkiyədə rəsmi səfərdə olan Əli Əsədovu Azərbaycan nümayəndə heyəti, İqtisadiyyat naziri Mikayıl Cabbarov, Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar naziri Rəşad Nəbiyev, Təhsil naziri Emin Əmrullayev, Ekologiya naziri Muxtar Babayev, Xarici İşlər nazirinin müavini Xəlef Xəlefov, Naxçıvan Muxtar Respublikasının baş naziri Səbuhi Məmmədov, Sokarın prezidenti Rövnəq Abdullayev, Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim və Nazirlər Kabinetinin şöbə müdürü Zakir Paşayev müşayiət edir. Gün ərzində isə Azərbaycanın baş naziri Əli Əsədov həmçinin Türkiyənin vitse prezidenti Fuad Oktayın rəhbərliyi ilə Türkiyə-Azərbaycan biznes forumu keçiriləcək. Forumda İqtisadiyyat naziri Mikayıl Cabbarov çıxış edəcək.